bu dönem. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Atadan heç bir xəbər ala bilmirik. Vəkili ilə danışırıq. Vəkili deyir ki, bəs mənim xəbərim yoxdur. Ümumiyyətlə, kimliyinə asılı olmaraq, kimdən soruşursa deyir, xəbərimiz yoxdur. Yəni, biz bilmirik haradadır. Biz də bunun son videosuna baxanda yəni, üzündən gözündən bir narahatçılıq hiss elədim də mən. Biz də düşünürük ki, belə bir qənaətə gəlmişik ki, bu adama 100% işgəncə zad ediblər. Üzünü gözünü Allah bilir, tanımaz hala salıblar. Ona görə də biz bunun bizə bu insanın yerini demirlər. Yəni bu 100% belədir. Yəni əvvəl yəni bundan əvvəl də tutulmuşdu, onda belə olmamışdı. Hüquqlarımı müdafiə etdim. Yusufli Asif Cinayət Məcəlləsinin 186.2.1-ci maddəsi ilə özgən məkullu miqdarda özgən məkullu məhv etmək vəzələmə maddəsi ilə 233-cü maddə kütləvi ixtişaş bir də ictimai qaydalar kütləvi ixtişaş, yəni ictimai qaydaların pozulmasına səbəb olan hərəkətləri təşkil etmə, bu hərəkətlərdə fəal iştirak etmə. Bir də 315-ci maddə ilə hakimə nümayəndəsinin müqavimət göstərmə maddəsi ilə təqsiri bilinir. O özün təqsiri bilmir və müdafiə olaraq mən desəm onun təqsiri yoxdur. Digər tərəfdən şəxs barəsində qərar qəbul edərkən, təqsirləndirilən şəxs qismində cəlb etmə qərarı qəbul edərkən orada həmin qərarda ilkin sübutlar göstərilməmişdir. Sadəcə A4 kağızı ilə yazıblar ki, nə bilim, filan kəslər təşkil edib. Nədən ibarətdir onun təşkili bilinmir. Və məhkəmə prosesində, həbs qəti imkan tədbiri seçilərkən məhkəmə prosesində ittiham tərəfinə də mən bu sualları verdim və sübutları tələb etdim. Ona deyirlər ki, bizdə var gizlədirik, axırda verəcək, nə, təxminən belə. İttiham tədbiri bir sübut təqdim etmədim. Hər halda hazırda onun həbs qəti imkan tədbirindən şikayət vermişəm. Rəsmi Bakı Apellyasiya Məhkəməsinə. Digər tərəfdən ayın 17-sində mən müqavilə bağlamışam, ondan mənim müdafiəsinə buraxılmadım. Onunla əlaqədə olaraq onun müdafiə hüququnun pozulmasına bağlı Nəsimi Rayon Məhkəməsinə müraciət etmişəm. Və ardıcı olaraq digər hüquq tədbirlər görüləcək. Göstəricilər göstərirdi ki, Azərbaycan dərin böhrana gedir. Və pandemiyadan bir gün istifadə edib deyirlər ki, həbi yox, pandemiyadır və s. Neftin qiyməti düşməyi, onlar gözləmirdi elə bir neftin qiyməti düşəcək. Bu da baş verdi. Və sosial narazılıq artır insanlarda. Məsələn, payıza doğru daha çox güclənəcək bu proses gedəcək. Hakimiyyət bunu bilir. Kütləvi narazılıq var və s. bunu bilir. Və bunu nə edəmək lazımdır? Deyək ki, sabah hər hansı bir qüvvə, hansı ki, buna qarşı aktiv şəkildə çıxış edir, danışır. Və mən qeyd elədim ki, onlar harada danışır? Televiziyada danışmırlar ki, sosial şəbəkələrdə danışırlar. Və deməli, sosial şəbəkələrdə onların təsiri o qədər güclüdür ki, hakimiyyəti bunu narahat edir. Və bir gün də ona görə də sabah ki, hansısa bir ola biləcək, etirazlar və s. və müxalifət çıxa bilər, miting keçirəcək, nə bilim, hansısa meydanda və s. Yəni, bunun qabağının preventiv addımlardır ki, bunun qabağını almaq. Onları zərərləşdirmək ki, sabah hansısa bir etirazlar olanda onların deyək, önündə müxalif güclər olmasın. Yəni, əsas məqsəd odur. Yəni, özünə bir rəqib görür, özünə nəinki rəqib, bir onların rejiminə bir böyük bir təhlükə kimi görürlər ki, bu addımları atırlar. Mən rəqəmi deyə bilmərəm, amma bu pandemi ilə əlaqədar, ondan sonra müəyyən inzibati xəta törədən onlarla insan saxlanılır. Yəni, bu insanlar bu inzibati qaydanı pozan və yaxud cinayət törədən insanın hansı partiyanın, hansı təşkilatın üzvü olması burada heç bir əhəmiyyət daşımır və heç onlardan da soruşulmur ki, sən yapın üzvüsən, yoxsa AXCP-nin üzvüsən. Qaydanı pozursa, qaydalara rəayət eləməyibsə, cinayət törədibsə, saxlanılır. Ya, o da düzgün deyil. O saxlanılan hər bir şəxsin vəkillə təmin olunur, ondan sonra onların müəyyən olunmuş
qaydalara uyğundur. O vəkillə görüşürlər, onun vəkillə onun barəsində onun valideynlərinə məlumat verir. Sağ olun.